Nə vaxtsa eşitsəniz ki, rəsimləri ağvərəqə deyil, adi qapı üzərinə çəkirlər, bəlkə də inanmazsınız. Amma gənc bir oğlanın rock musiqisinə olan əvəsi sonda maraqlı və dəyişik rəsim əsərinin yaranmasına səbəb olub. Gördüyünüz bu rəsimlər hansısa bir rəsim sərgisində nümayiş etdirilən rəsim əsərləri deyil. Zaqatalanın dağlıq kəndi olan Car kəndində, adi bir həyət darvazasında bu fotolar öz əksini tapıb və 6 ildir ki, öz orijinallığını qoruyub saxlayır. 6 il öncə Zaqatalanın Car kənd sakini Ruslan Buğayev 16 yaşı olarkən həyətlərinin qapısında musiqiçilərin təsvirlərini canlandırıb. Gəncin öz ideyasına ailəsi də razılıq verir. Çünki rock musiqisi ilə həmişə marağı var. Rock musiqisini balaca vaxtından demək olar ki, ona qulaq asır. Bunu da özündən fikirləşib ki, bu yəni rock qrupadır. Və baraban çalan oğlanı hardasa özünə oxşatmaq istəyib, udanik çalan oğlanı. Deyib ki, mama dedi ki, mən turçu mən deyiləm əlbəttə ki, amma biraz mən istəmişəm ki, biraz ona o mənə oxşasın. Dəmir qapı üzərində adi divar boyası ilə çəkilməsinə baxmayaraq, bu gündə öz gözəlliyini və rəngarəngliyini itirməyən rəsimləri valideynlər silmək və başqa boya ilə rəngləməyi düşünməyiblər. Övladları hazırda işlə bağlı Rusiya Federasiyasında yaşayır. Bugün də rəsim və musiqi ilə maraqlansa da hazırda başqa işlə məşğul olur. Uşaq yaşlarından musiqiyə və rəsmə olan marağı nəticəsində bir neçə saat içində həyatımızın küçə qapısına belə təsvirlər çəkib, deyə Brilliant xanım bildirir. Yox, bir valideyn kimi etiraz eləmədim. Atasından xahiş elədi ki, özünə bir belə kraskalar alıb gətirsin. Rəngləri ilə dedi ki, falan-falan rəng olsa mənə yaxşı olardı. Boyalar olur, ayrıca kraskalara əlavə edilən. Onlardan, yoldaşından xahiş eləyib, atasından. O da alıb gətirdi. Demək olar ki, elə bir neçə saatin ərzində bu şəkli canlandıra bildi. Bu şəkilli darvaza sakinlərlə yanaşı kəndə gələn yerli və xarici turistləri də cəlb edir. Çəkilən tablonu ilk dəfə görənlər təəccüblərini gizlədə bilmirlər. Mən ilk dəfədir görürəm bu fotonu. Çox gözəl görünür. Görünüşü yaxşıdır. Maraqlı gəldi. İlk dəfədir qarşılaşdığımız bu mənzərə bir yeniyetmə oğlanın yaradıcılıq ideyalarından xəbər verir. Əgər o, sevdiyi sənətin arxasınca geçsəydi, kim bilir, bəlkə də ölkəmizi xarici arenalarda da təmsil edə bilərdi. İstənilən halda gəncin bu dəyişik əsəri alqışlanmağa layiqdir. Cabir Məmmədov, İlkin Akifoğlu, Səs TV, Zaqatala.